soldu göy ağaçlar, gökyüzünde dondu durnalar. Bir payızlı dünyasan kalbimde, hey boylanırsan payız renginde. Tek kalar o yollar, köçeyler durnalar, gözyaşlı bulutlar seni gözleyer, seni gözleyer. Sen ömrüme dönersen yağışla, bu an inan güler zaten. Göyler dolar garip durnalarla, o durnalarla döner mehben. Tek kalar o yollar, göçeyler durnalar, gözyaşlı bulutlar seni gözleyer, seni gözleyer. Mavala gözler, mavala gözler, oh ala gözler məni səsləyər, məni səsləyər. İlqar Bəkirov, adaşı İlqar Xəyalın Durnalar mahnısını ifa etdi. Sen Bu uşağı Sen başlama. hər dəfə Ya, kəşf elə danışa eləmirik bilmirəm biz. ki. Hər dəfə kəşf eləyirik. Abi sen nece adamsan kardeş? Bu nedir olur hep böyle? Birincisi sana yalnız ve yalnız. Aba usta dişi. Hamımızdan en çok yalnız bu istidadı, bu ışığı sende sezen insan Zülfiye Xanbabayeva. Ondan başka hiç kes düyməni basmadı. Sen her mərhələdə, her dəfə bizi peşman edirsən. Allah'ım İlqar sen ne yaxşı müğənnisən. İlqar bu ne belə maraq. Sen Bilsiniz ki, Sən muğam bu da oxuyar layihənin- bu. Muğam da oxuyar. Mən oxuyar. arxamdan qorxuram. Allah qəhə. Axırda elədi o, xırdalığı elədi o. Elədi, var, canında var. Sən bu layihədə nə demək, duzsan, ədvasan, ləzzətsən. Bilsən nəyə görə? Mən nə xoşuma gəlir? Biz bilmirik səndən daha nə gözləyək. Mən qulaq asıram, istəyirəm sənə hansısa bir qəlbə salım da, beynimdə tutum ki, hə bu Benson və Steve Wonder yoludur. Yox, bir də görsən 80'lerin estradası, Mikhail Vəkilov, İlqar Xəyal. Bir də görürsən Jamiroquai elementləri. İlqar, mən bilmirəm, mən nə edə bilərəm bunun üçün, amma mən çox istəyirəm ki, nəinki layihədəyik, sən Azərbaycan səhnəsində olmalısan. Sənə yaxşı mahnılar yazılmalıdır. Mən sənin ifanı sevirəm. Özün kimi oxudun. Mahnıya yeni nəfəs gətirdin. Sən dəhşətsən. Çox sağ ol. Mən səni kəşf etməkdə, yəni hər dəfə sən səhnəyə çıxırsan, mən deyirəm ki,
Murad demişkən də artıq bəllidir də bunun stili. Ən axırda öldürdün məni, yəni. Bildin necə öldürdün. Halal olsun sənə. Çox sağ ol. Minnətdarım. Mahnını böyüdür. Mahnını təzədən dünyaya gətirirsən sən. Yəni bugünə qədər bütün ifalarda mən çox üzr istəyirəm o düyməni basmadığıma görə. Mən də üzr istəyirəm. Onlar basar. Əzdən, verin bu düyməni bizə. Bir dəqiqədə onsuz da Eldar elə oturub ki, oturuşundan o ifadə yağır ki, mən nə deyim? Ram Yəni olub, siz də ram. bir tərəfdən imkan vermirsiniz. İcazə verin, özünü toparlasın bir neçə kəlmədə. Eldar desin. Zülfiyə xanım, mən bu mahnıya görə, burada səslənməsinə görə mən çox təşəkkür edirəm ikinizə. Nə qədər gözəl mahnı olsa da, onu gözəl oxumaq lazımdır və İlqar bunu bacardı. Hətta axırda, özün kimi oxudun əlbəttə ki, hətta axırda İlqar Xəyalın səsinə bənzər bu ifası var idi. Amma yenə də o da özün idin. Sən bir ifaçı olaraq çox maraqlısan, personaj olaraq çox maraqlısan və əsas odur ki, sən səhnəni ələ ala bilirsən, sən çox rahatsan səhnədə. Sərbəstdir, çox sərbəstdir. Onu de. Çox sərbəstsən. Elə bil ki... Onu da desin. Deyilməlidir, bunlar deyilməlidir. Hiss eləyirəm ki, bizimlə onun arasında şəffaf pərdə var. O özü üçün orada ifa edir. Amma biz həmişə bu pərdəni tamaşaçı olaraq şey eləmək istəyirik. Və daha yaxın olmaq istəyirik. Bu da çox gözəldir. Onu da qoymur. Bu əladır. Təbrik eləyirəm. Çox sağ ol. İlqar, mən olsaydım səhnəni tərk etməzdim. Amma sən ol, mən də mən. Get gözlə, birazdan çağıracağım. Yaxşı, uğurlar. Hələlik.